نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Riyad-ı Salihin kitabı 173. bölüm Korku anında dua etmek bölümü 981. hadis. Bu hadis Ebu Musa el-Eş'ari radıyallahu anhudan rivayet olunur. أن رسول الله صلى الله عليه وسلم كان إذا خاف قوما قال اللهم إنا نجعلك في نحورهم ونعوذ بك من شرورهم أبو موسى الأشعري رضي الله عنه دان روايات edildiğine göre Resulullah sallallahu aleyhi ve sellem bir kavimden bir toplumdan korktuğu zaman, narahat olduğu zaman böyle dua ederdi. Allah'ım senin himayeni onlara karşı kalkan edir, bizi onlardan koru. Ve onların verecekleri zarardan da sana sığınırız. Allah'ım senin himayeni korumağını onlara karşı bir kalkan edirik ve bizi onlardan koru. Ve onların şerlerinden verecekleri zararlardan da sana sığınırız. Müellif Rahimullah bu bölüme bir hadis getirmiştir. Delil olarak. Ve bölüm açır deyir ki وَبَابْ مَا يَدْعُوا اِذَا خَافَ نَاسٍ اَوْ غَيْرَهُمْ İnsanlardan ve başkalarından korktuğu zaman ne deyir? Yani düşmandan korkarken olunan dua vardır. Allahümme inne nec'aluke fî nuhurihim ve ne'ûzu bike min şururihim. Yani bu sefer hakkındadır. Ümumiyyətlə bu bölüm. Lakin bu dua isə səfərə xas deyildir. Yani xüsusilə səfərə aid olan bir dua deyil. Və bu ümumiyyətlə insan qorxduğu zaman bir qövmdən qorxduğu zaman edilən duadır. İstəyir səfərdə olsun və yaxud da səfərdə olmasın. Lakin Nəvəvi Rahimullah bunu bu bölümdə gətirmişdir. Səfər bölümündə. Çünki səfər qorxuların çoxaldığı bir yerdir. Və bəzən insan səfərdə vəhşi heyvanlardan qorxur və bəzən həşəratlardan, ilanlardan qorxur və bəzən yol kəsənlərdən, quldurlardan, oğrulardan qorxur və ümumiyyətlə səfərlər qorxular yeridir. Qorxuların ehtimal olunduğu yerlərdir səfərlər. فَيَقُولُ اِذَا خَافَ اللّٰهُمَّ اِنَّا نَجْعَلُكَ ف۪ي نُحُورِهِمْ Yani korktuğu zaman bu duanı ederdi. Allah'ım senin himayeni onlara karşı edirik. Onların üzüne karşı. Yani o insan ki hücum etmek istiyor. Öldürmək istəyir, yəni insanlara üzü ilə yönəlir. Yəni qaçan insanın əksi olaraq, üz döndürən insanın əksi olaraq
Veyahut pislik etmeyen insan, öldürmek istemeyen insanı eksi olarak. Ve o insan ki yani sinesiyle yani üzüyle yönelir ve ona göre de dua böyle olunur ki Allahümme inne nec'aluke beynene ve beynehum. Allah'ım seni bizimle onların yani bize pislik etmek isteyenlerin arasında edirik. Allahümme inne nedfe'uhum anna bik. Soğuştururuk, def edirik seninle. Ve onları def etmeyi, soğuşturmağı üzerine götür. Ve kad yakunu zikru nahbi itibarennehu ebla fi def'i vel ihlak fe yahulu beynek ve beyni haulâi lezîne tekhâfuhum. Ve burada da nahr, ümumiyyətlə bura sinənin yuxarısına deyilir. Ve burada da bu sözün istifadə olunması onu def etməkdə, soğuşturmaqda daha bəlağatlı olduğu üçün zikr olunmuş. Yəni onların qarşısına çıxaraq yəni himayə, onları qorxduğu şeylərdən əmin olması hasil olur. Və nəuzu bikə min şururihim, onların şərlərindən də sənə sığınırıq. Yəni onların hər hansı bir zərər verməsindən sənə sığınırıq. Bütün şərlərdən istəyir, yəni o şərlər birbaşa, bilavasitə olan şərlər olsun, yəni onların vurması, öldürməsi və yaxud da onların hilə yolu ilə olan şərlər olsun. Necə ki, misal olaraq, yəni şeytanlardan, yəni insanlardan və yaxud cinlərdən olan şeytanlar yolun ortasında duraraq sehir etməsi, yəni insan da qorxur ki, onlar ona sehir edərlər və şeytanlarla yardımlaşarlar və yaxud da sehirbazlarla və belə şeylərlə çox vaxt hasil olur. Və insanlar da bu haqda çox soruşur və bəzilər deyir ki, mənim qohumlarım var, yaxınlarım var, mən qorxuram. Çünki onlar sehir əhlidir, sehir edənlərdir və onlar məni təhdid edirlər, hədələyirlər və mənə tanınmayan nömrələrdən mesajlar yazırlar, təhdid mesajları. Və belə halda insan bu duanı edə bilər. Allahümme inna nec'aluka fi nuhurihim və na'udu bika min şururi. Allahım, sən onlara qarşı sipər tuturuq. Onları dəf etmək üçün, onları soğuşdurmaq üçün və səninlə və onların şərlərindən sənə sığınırıq. Əgər insan bu duanı deyərsə, Allahın izni ilə şərlərdən salamat qalar və həmçinin facirlərin hiləsindən, facirlərin, pis insanların hiləsindən qorunmuş olar. Və Allah-u Teala'dan istəyirik bizə qarşı lütf etsin, öz lütfünü bizə bəxş etsin və həmçinin düşmənlərdən qorusun, himayə etsin və həmçinin onların şərlərini soğuşdurmağı Allah Teala'dan yəni istəyirik. Və bu hədisin də faydalarını götürək. Bu hədisin faydalarından vücub əl-lücu minəl abdilir Rabbi Teala həttə yasrif anhu kullə su'in fi nuzulihi əl-viqayət minəl adə. Bu hədisin faydalarından düşmənlərdən qorunmaq və həmçinin onlara qalib gəlmək. Lə təkun illə bi nasrin minəllah və təyyidihi. Deməli, düşmənlərdən qorunmaq və onlara qalib gəlmək və onların üzərində qələbə çalmaq yalnız Allahın yardımı, dəstəyi və köməyi ilə olur.
Def'u şerril a'day la yekun illa min Allahi Teala. Ve hemçinin faydalardan düşmenlerin şerlerini soğuşturmak yalnız Allah'tandır. لِيَنَّهُ يَعْلَمُ مَا تُكِنُّ صُدُورُهُمْ وَمَا يُعْلِنُونَ. Çünkü Allah Teala onların kalplerinde gizlettiklerini de ve aşkara çıkardıklarını da bilir. يَنْبَغِ الْاِسْتِعَادَةُ بِاللّٰهِ مِنْ شَرِّ الْاَعْدَى وَعَدَمْ تَمَنِّ لِقَاءَهُمْ وَاِذَا بُتُولِيَ الْعَبْدُ فَوَاجِبُ الصَّبْرُ عَلَيْهِ نَسْأَلُ اللّٰهَ سَلَامًا. Düşmenlerin şerrinden Allah'a sığınmak vacibdir. Ve onlarla görüşmeyi arzulamamak. Eğer insan buna müptela olarsa, üzerine düşen vacip olan ise sabretmektir. Allah-u Teala'dan devamlı olarak salamatçılık, afiyet isteyerek. Belki bununla kifayetlenir. İnşallah suallar varsa suallara geçirik. Sual verilir ki, mən namaz qılanda fikir edirəm. Nə edim? Yəni demək istəyir ki, ya namaz qıldığım zaman, yəni fikrim yayınır. Nə edim? Yəni bu demək olar ki, hər bir insana üz verən bir şeydir. Lakin insan buna qarşı çıxmağa çalışmalıdır. Yəni problem olan, yəni şeytan vəsvəsələr verir və o vəsvəsələrin ardınca getmək problemdir. Ki, yəni şeytan istəyir ki, insana namazından bir savab qalmasın, savab çatmasın. Yəni, sadəcə quru hərəkətlər olsun. Çünki insana namazından çatan hissəsi onun dərk etdiyi hissəsidir. Yəni, fikrinin namazda olduğu hissəsidir. Ona görə hədisdə gəlir ki, insan namaza başladığı zaman şeytan deyər ki, uzkur kədə, uzkur kədə, yəni filan şeyi xatırla, filan şeyi xatırla. Hətta bundan öncə insan düşünüb xatırlamadığı, yadına sala bilmədiyi şeyləri namazda yadına salır ki, onu yayındırsın. Buna baxmayaraq insan çalışarsa fikrini namaza yönəldə bilər. Və ən azı vuruşması belə onun üçün yəni xeyirdir. Səbəblərdən bir neçə səbəblər var. Yəni bu barədə dəfələrlə qeyd olunub ki, bir kitab var. O kitab yəni yaxşı oxunmalı, dəfələrlə oxunmalıdır ki, insan yəni o səbəbləri tuta bilsin. Yəni bu barədə 33 səbəb adında bir kitab var. Namazda mütliyi artıran 33 səbəb kitabıdır. Və həmçinin orada bir çox səbəblər qeyd olunur. İnsanın namazdan öncə namazlaşması, dəst namazını almasıdır və əzanın sözlərini təkrarlamasıdır və sonra əzanın duasını oxumaq və sonra namazın sünnələrini qılması. Yəni, bunlar səbəblərdəndir. Namazda mütliyi artıran. Yəni, bir var insanı elə danışa-danışa, dünya işləri ilə danışdığı halda birbaşa namaza girməsi. Yəni, bir də var insan ondan öncə yəni, namaz üçün hazırlaşması, namazı gözləməsi, məsciddə oturması, sözsüz ki, bunlar arasında yəni, fərq vardır. Və həmçinin səbəblərdən odur ki, insan oxuduğunu anlaması, yəni mənasını bilməsi. Heç olmasa insan Fatihə surəsinin mənasını öyrənməli və yaxud namazda oxuduğu qısa surələrin izahını bilməlidir ki, və oxuduğu zaman anlayaraq oxuyanlardan olsun. Və həmçinin yenə səbəblərdən gəlir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, salli salatə müvaddi'in, yəni vidalaşanın namazını qıl. Yəni vidalaşanın namazını qıl. Yəni necə ki insan vidalaşır,
Artık onun son amelidir. Yani onun son emeli olabilir, ahırıncı emeli olabilir. Yani bu cür yanaşarsa her defa insan ibadete yöneldiği zaman sözsüz ki o ibadeti daha yaxşı, daha düzgün şekilde yerine getirmesine sebep olur. Çox vaxt insanın namazı, ibadeti səhlənkar formada yerine getirmesine sebep uzun arzular içerisinde olması. Yani insanın düşünmesi ki, yani karşıda uzun iller var. Yani 10 il, 20 il, 50 il böyle olduğunu düşün ama bilmir ki, yani ölüm insanı her bir an yakalayabilir. Olabilir ki, hakikaten de insanın o namaz, o ibadet onun son emeli olsun. Ve hemçinin emelden sonra insanın narahat olmasıdır. Yani her defa necek selefler ibadetten sonra onları bir növ narahatçılık bürüyer ki yani görəsən bu əməl kabul oldu yoksa olmadı. Ve hemçinin ondan sonra insanın yani söz vermesi ki növbəti namazı daha yaxşı yerine yetirecek. Növbəti namazı daha yaxşı yerine yetirecek. Mesela növbəti namazda çalışır daha yaxşı yerine yetirmeye. Ama yine razı kalmır özünden, etdiyi əməldən razı kalmır. Yine söz verir ki bundan sonraki namazı daha yaxşı. Yani her defa insan belə öz əməlindən razı kalmadan növbəti defa daha yaxşı edəcəyini əzm edərsə, əzmkarlıq ve qətiyyət göstərərsə və sözsüz ki bu boşa getmir. Ve insanın o çalışmasına göre, səyinə göre ve sadiqliyinə göre xeyirlər hasil olur. Allah Teala buyurur ki: "Vellezine cahadu fina lenehdiyennahum subulana." O kəslər ki bizim yolumuza çalışarlar, biz onları yolumuza yönəldərik. Deməli insanın xeyirlərə müvəffəq olması üçün insanın səy göstərməsi sadiq şəkildə qətiyyətlə. Sual verilir ki, dəstəmaz alarkən Bismillah demək rükündür, yoxsa vacib, yoxsa sünnət? Daha yaxın olan odur ki, vacibdir. Dəstəmaz alarkən Bismillah sözünün deyilməsi vacibdir. Vacibdir. Yəni, insan bir unudarsan, dəstəmazı səhihdir. Və yaxud hətta bilə-bilə unudarsa da günah qazanır, amma yenə səhihdir. Dəstəmaz batil deyil. Sual verir ki, Bitaqa hədisində bir dənə La İlahe İllallah sözü 99 günah dolu kitabı uçurub aparır. Bu, her La İlahe İllallah deyən adama da aiddir mi? Xeyr. Yani alimlər buyurur ki, bu her La İlahe İllallah deyən adama aid deyil. Yani qiyamət günü bir insan gələcək. Yani Allah Teala yani ona günahlarını yani hatırladacaq. Yani onun için 99 sicil yani əməl dəftəri günahların yazıldığı gözün gördüğü mesafe kadar uzunluğunda əməl dəftəri günahlarla dolu. Ve ona deyilecektir senin bir yaxşı əməlin var mı? Deyilecektir yox. Deyilecek La ilahe illallah. La ilahe illallah tərəzinin bir gözüne ve o günahlar o bir gözüne koyulacak. Yani La ilahe illallah olan gözü ağır gelecektir. Yani bu hədisdə yine necə ki sual verildiği kimi bu ona aittir yoksa bütün insanlara aittir. Yani alimler buyurur ki tek ona yok yani onun kimi olanlara yani o insanın qəlbində ihlas necə yer tutup ki necə əzəmətli şekilde o sözü söyleyip ki belə bir fəziləti elde etməsinə səbəb olub. Əgər bu hamı üçün olsaydı, hamıya aid olsaydı, onda Allah Teala tövhid əhlindən olan La ilahe illallah deyən insanları günahlarına göre, büyük günahlarına göre cehennemle hədələməzdi. Deməli o dəlillərə əsasən bilirik ki,
La ilahe illallah deyənlər, tövhid əhli də etdikləri böyük günahlara görə cəhənnəmə düşəcəklər. Sonra yandıqdan sonra, təmizləndikdən sonra, yəni çıxacaqlar. Amma bu hədis isə onu bildirir ki, bu yəni xüsusi müstəsna hallardır ki, yəni o insanın qəlbində ixlas necə böyük yer, əzəmətli yer tutub ki, yəni onun üçün belə bir fəzilət hasil olmuşdur. Sual verilir ki, namazı qılıb sonradan tərk etmək daha böyük günahdır, yoxsa ümumiyyətlə qılmamaq insan başlayıb sonra tərk etməkdən ehtiyat edir. Hər ikisi böyük günahdır. Hər ikisi böyük günahdır. Yəni, ümumiyyətlə namazın tərki deyiləndə, qılıb tərk edəndə, heç qılmayanda bura yəni aiddir. Yəni, insan belə bir vəsvəsə ilə namaza gəlməkdə bəhanə gətirməməlidir. Yəni, bəziləri deyir ki, yəni namazı başladıqdan sonra tərk eləmək böyükdür, birdən tərk edərəm, böyük günah olar, ona görə elə yaxşısı başlamayayım. Yəni, bu şeytanın vəsvəsəsidir, əksinə insan başlamalıdır və birdən tərk edərsə yenə tövbə edərək başlamalıdır. Əgər insan o formada yanaşarsa məsələyə, demək olar ki, o çox vaxt müvəffəq olmur. Yəni, insan qarşısında xeyir qapıları açıldığı zaman mütləq o qapılardan möhkəm yapışılmalı, o qapılardan girməlidir ki, yəni xeyirlərə müvəffəq olsun, yoxsa yəni səhlənkarlıq edərsə sonra alınmaya bilər. Sual verilir ki, atam evində hamam tualet bir yerdədir. Atam ayaq yolu üçün girəndə sonra oradan çıxır, niyyətini dəstəmaz üçün edib yenidən girir. Bu düzgündürmü? Yəni, bu barədə var, yəni ixtilaf var. Yəni, bəzi alimlər deyir ki, yəni o bismillah demək üçün çöldə bismillah deyib girir və bəziləri isə deyir ki, olar. Yəni, xüsusən də bu binalarda olan yəni ayaq yolları elədir ki, yəni alimlər buyurur ki, bu stul kimi bir şeydir. Yəni orada nəcasət qalmır. Nəcasət qalmır. Var, məsələn, kəndlərdə fərqlidir. Amma bu binalarda isə orada heç bir nəcasət qalmadığı üçün insan, yəni hətta ayaq yolu hamam bir yerdə olsa belə dəstəmaz aldığı zaman bismillah deyərək dəstəmaz ala bilir. Yəni çölə çıxmasına ehtiyac yoxdur. Sual verilir ki, təhəccüd namazı üçün necə niyyət edim? Yəni, təhəccüd namazı gecə namazıdır. Sən gecə oyanmasansa, artıq 2-2 rəkatlar niyyət edirsənsə, artıq o gecə namazı, təhəccüd namazı sənin üçün sayılır. Sual verilir ki, mənim üzüyüm var, Rəbbimizin adı yazılıb, Allah o üzüyü geyinmək olar, gümüşdür. Yəni, olur, amma insan ehtiyatlı olmalı, diqqətli olmalı. Yəni, ayaq yoluna belə yerlərə geldiyi zaman onu çıxartmalıdır. Kişilər üçün hansı üzük caizdir? Sünnədir, hansı caiz deyil. Yəni, icazəli olan gümüşdür. Gümüşdür, qızıldır, bunun digər üzüklər demək olar ki, haramdır. Və gümüş də sünnə yox, caizdir, yəni icazəli deməkdir. Gümüş də icazəlidir, sünnə deyildir. Sual verilir ki, səfərə çıxdıqda evdəki balaca mushafı götürüb böyük mushafdakını davam etmək yaxşı olar, yoxsa onda da yenidən başlamaq? Bəli, olar. Əsas odur ki, sən harada qalmışsansa, yəni mushafları dəyişməyə buna bir təsir yoxdur. Qaldığın yerdən davam etməyin daha yaxşıdır. Sual verilir ki, imanı artırmaq üçün nə etmək lazımdır? İmanı artırmaq üçün ən birinci duadır. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, İnnəl imanə lə yəxləqu fi cəvfi əhədikum. İman
Sizin qəlbinizdə, boşluğunuzda olan iman köhnəlir. Bir paltarın köhnəliyi ki, fəsəlullah ən yücəddidəl imanə fi qulubikum və Allah-u Teala'dan qəlbinizdə olan imanın təzələnməsini istəyin. Və həmçin şəri elmi öyrənmək, insanın elmi öyrənməsi bildikcə məsələləri elminin artmasına səbəb olur. Ahirət, qiyamət, qəbir və qiyamətdə olacaq məsələləri insan öyrəndikcə imanın artmasına səbəb olur. Və həmçin Allahın kitabını oxumaq, mənasını anlamaq, tədəbbür etmək də insanın imanını artıran ən başlıca əməllərdəndir. Allahın kitabı ilə insanın çox təmasda olması, onunla maraqlanması. Sual verilir ki, insanların hansısa bir işdə yasifdə deməsi olar mı? Xeyr, olmaz. Çünki bərəkət Allah-u Teala'dandır. Yəni, filan kəs yasifdə elədi, ondan sonra belə alver getdi. Yəni, belə şeylərə inanmaq düzgün deyildir. Namazda Bəqərə surəsi və ya böyük surələrdən ən az neçə ayə oxuya bilərik? Ən azı bir ayə. Çoxu da hamısını oxuya bilərsən. Sual verilir ki, bir bacının yoldaşı dünyasını dəyişib, sonra bacı ancaq telefonda onun səslərini dinləyirdi, təsəlli tapırdı, indi telefon itib, bacı çox pis olub, nə məsləhət edərdiniz. Yəni, insanın onları xatırlaması yaxşı hal deyil. Və bəzən də insan xatırladıqca, demək olar ki, ağrıları da insan xatırlaya bilər və bəzən də unutması onun üçün daha xeyirdir. Təsəlli tapması üçün Peyğəmbər sallallahu aleyhi ve sellem yəni buyurur ki, kimin başına bir müsibət gələrsə, mənim müsibətimi xatırlasın. Yəni, mənim başıma gələni xatırlasın. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellemin ölümünü xatırlasın. Ən böyük müsibət Allah Rasulü sallallahu aleyhi ve sellemin ölümüdür. Və həmçin insan öz ölümünü xatırlasın, çünki əziz dünyasını dəyişsə də, yəni biləndə ki, özü də öləcək, görürsə məsələnin yüngülləşməsinə, ona ağır olmamasına yəni səbəb olur. Ona görə bunları insan bildikdən sonra gərək, yəni boş qalmasın, tək qalmasın, vaxtını faydalı işlərlə doldursun, çoxlu zikirdir, Quran oxumaqdır və digər məşğuliyyətdir ki, yəni o sıxıntılar, problemlər insanın boşluğundan, boş qalmasından irəli gəlir, boş qalır, fikirləşir və sonra ona təsir edir və şeytan insanı kədərləndirir və şeytanın da elə işi müsəlmanları, möminləri kədərləndirməkdir. Yəhzun əllədinə əmənu. İman gətirənləri kədərləndirmək istəyir. Güzgüyə baxdıqda, əlhəmdülillə demək o sünnədir. Dua var, o duanı demək. Amma əlhəmdülillə demək də olar ki, yəni sən yəni, şükr edirsən ki, yəni bu niməti bəxş edən yəni Allah Taalədir. Ki, yəni özündən təkəbbürlüyü, özündən razılığı dəf etmək üçün o sözü dediyin zaman mənasını xatırlayaq deməyin yaxşıdır. Sual verilir ki, qiyamul leyl nədir? Qiyamul leyl, yəni gecə namazı deməkdir. Qiyam, qalxmaq, leyl, gecə, yəni gecə qalxmaq, gecə qılınan namaza qiyamul leyl deyilir. Yəni, işə namazından sonra, hətta bəzidən məğribdən sonra və sübhə qədər qılınan namazlar qiyamul leyl adlanır deyilir. Sual verilir ki, korona xəstəliyi ölümə səbəb olursa, o da qədərdir. Bəli, o da qədərdir. Yəni, bilmək lazımdır ki, heç bir şey qədərdən kənara çıxmır. Əgər baş verdisə, artıq yəni, fikir çəkmək, yox, belə olsaydı, belə olardı. Bunlar hamısı şeytana yəni, qapı açır. Yəni, belə baxanda yəni, insan düşünə bilər ki, mömin insanın yəni, həyatda qalması xeyirdir. Onun yaşaması xeyirdir. Yəni, nə qədər həyatda olarsa,
Yani xeyir işler görür, pis işlerden çekinir. Ama artık öldüse, yani bundan sonra değilmez ki, o kalsaydı yaxşı olardı. Xeyir. Artık öldüse bilmeliyik ki onun ölmesi onun özü üçün xeyirdi. Ölmesi, yani ölene kadar böyle düşünmek problem değil. Ama öldüse artık, yani baş verdiyse, baş verenden sonra değilmez ki belə olsaydı belə olardı, o yaşasaydı daha yaxşı olardı. Yani bütün bunlar hamısı şeytana qapı açan sözlərdir. Şeytanın vəsvəsələrdir. Və ona görə müminin imanı qədərə olan imanı ilə, qədəri düzgün qarşılaması ilə yəni ortaya çıxır. Nə qədər insan qədəri yəni düzgün qarşılayarsa və Allahın bölgüsünə, təqdirinə razı qalarsa və Allah Teala onu qəlbən hidayət edir, qəlbini rahat edir. Necə ki Allah Teala buyurur ki: "Men yu'min billah yahdi qalbe." Kim Allah'a iman gətirərsə Allah Teala onun qəlbini hidayət edər. Onun qəlbini hidayət edər. Alqama rahimehullah deyir ki, yani bu o insandır ki başına bir musibet geldiği zaman onun Allah Teala tarafından olduğunu bilir ve Allah'ın bölgüsüne teslim olar, razı kalır ve Allah Teala onu hidayet eder. Yani kalbine rahatlık, huzur, sevinç yerleştirir. Zekat barəsində ətraflı danışılası olsa meseleler genişdir. Yani pulun, kızılın, gümüşün zekatı var, pulun zekatı var, heyvanların zekatı başqadır, qoyun, inək, dəvə və həmçinin taxılın zekatı başqadır. Yani bunlara demək olar ki, vaxt baxımından bunların hər birində bir il məsələsi keçir, bir ilin tamamında zekat verilir. Ama taxılda isə biçilən günü verir. Allah buyurur ki: "Ve tuhaqqahu yevme hasadi." Onun zekatını biçtiğiniz gün verin. Biçtiğini takılı biçtiğiniz gün zekat verilir. Orada da hemşirin bakılmalıdır ki, yani insan özü suvarıp pul harcayarak eziyet çekerek, yoksa yağış suyuyla suvarılı, bunların arasında da yani fark vardır. Eğer özü suvarıpsa 650 kilodan yukarı olarsa her 100 kilosuna 5 kilo düşür. Yok, yağış suyuyla suvarılırsa her 100 kilosuna 10 kilo zekat düşür. Ve pulda da böyledir ki 83 gram veya 500 83 gram kızıl, 595 gram gümüş miqdarında pul olarsa ve üstünden bir il geçerse, bir ilin tamamında artık zekat çıkarılır ve zekat da 40'da 1'di. Yani malın 40'da 1'i zekattı. Yani insanın 1000 manatı varsa her 1000 manata 25 manat. 1000 dolara 25 dolar, 1000 euro 25 euro çıkarılır. Yani 10.000'e 250 manat zekat çıkarılır. Sual verir ki, arvad ərinə tabi olmursa günahdır. Bəli, arvadın ərinə tabi olmaması, itaət etməməsi, yəni şər'i məsələlər çərçivəsində Allaha asi olmayan işlərdə itaət etməməsi, asi olması bu günah sayılır. Və həmçinin qadın üçün onun xeyirlərdən məhrum olması, ibadətlərdən məhrum olması deməkdir. Və bir qadın Şeyh Albani rahimahullah yəni şikayətlənir. Şikayətlənir ki, mən ərə getməzdən əvvəl oruç tutan, nafilə namazlar qılan, belə belə yaxşı işlər görən birisi idim, amma indi isə demək olar ki, onlardan bir çoxu qalmayıb. Yəni əvvəlki kimi deyiləm. Və şeyx ondan sual verərək soruşur ki, sənin yəni ərinə olan münasibətin, davranışın necədir? O da deyir ki, şeyx, mən səndən ibadət haqqında soruşuram, namaz, oruc. Amma sən isə deyirsən ki,
elinle davranışın necədir? Ve deyir ki, ey bacım, yani insanın ibadetlerinin düzelmesi onun erine olan itaatine göredir. Ve hadisi getirir. Yani sahih bir hadis getirir ki, yani kadının emellerinin islahı, ibadetlerinin yaxşılaşması onun erine olan itaatine göredir. Ne kadar erine yaxşılıq ederse, itaat ederse ve ona asi olmazsa ve onun kadının özünün de islah olmasına sebeptir. Emeller, namazlarının, oruçlarının ve diğer emellerinin yaxşı olmasına, islah olmasına sebeptir. Sual verilir ki, insanın ağlına gələn şeylərə görə günah var mı? Yəni, şeytan ona vəsvəsə verməlidir. Yox, insanın fikrinə gələn günahlara görə, fikirlərə görə, qəlbinə gələn fikirlərə görə günah yoxdur. Günah yoxdur. Hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, İnna Allah təcavüz eli an ümməti amma təhəddəsət bihi enfusuha mə ləm tətəkəlləm əv təəməl bihi. Allah-u Teala ümmətim üçün keçmişdir. Bütün qəlbi danışıqları, yəni qəlbdə olan danışıqları, sözləri nə qədər ki insan onu dilinə gətirmir, diliylə söyləmir və əməldə həyata keçirmirsə. Deməli, insanın nəfsində olan o fikirlərə görə günah yoxdur. O insan onu danışmadıqca və həyata keçirmədikcə. Və o ki, qaldı insanın ondan qorunması, xüsusən Allah barəsində bəzən pis-pis fikirlər gələ bilər və yaxud din barəsində onda insan deməlidir ki, Əuzu billahi minə şeytanir racim, bir. İkinci, deməlidir ki, Əməntu billahi və rasuli, Allaha və rasuluna iman gətirdim deməli. Və üçüncü də insan, yəni o fikri özündən uzaqlaşdırmağa çalışmalı, yəni bir faydalı bir şeylə məşğul olaraq. Yəni sənə qurban olum demək olarmı? Yəni alimlər gətirir ki, yəni bir problem deyil, amma tərk olunması daha yaxşı olar. Sual verilir ki, ailəni, yəni zövcəni tək qoyub nə qədər müddətə, neçə ay səfərə getmək olar? Həddi var mı? Deməli, ay olaraq 4 ay və yaxud 6 ay gətirilir. 4 ay və yaxud 6 ay bu müddət ərzində getmək olur. Amma bundan artıq getmək istəyirsə və yaxud qalmaq istəyirsə, yəni halallıq almalıdır. Səfər işlə bağlı olarsa, buna da, bəli, əgər işlə bağlı olarsa, yenə də, yəni halallıq verilirsə, olar yoxsa yox. Yəni Allah Teala işləyib yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbinə Muhammed və alə əlihi və sahbihi və səlləm.